Əmlak məsələləri dövlət xidmətinin daşınmaz əmlakın kadastr və reyestr publik hüquqi şəxsinin 8 saylı Cəllabad ərazi idarəsindəki qanunsuzluq barədə Milli TV-yə müraciət edən Həşimov Qurban Məhəmməd oğluna qarşı edilmiş qanunsuz hərəkətləri araşdırarkən məlum oldu ki, daşınmaz əmlakın 8 saylı Cəllabad ərazi idarəsinin rəisi Adil Həbiyevin başçılığı ilə Həmən idarənin şöbə müdiri Kənan Fətəliyev və orada mühəndis işləyən Siraj Abdullayev əsası olmayan məlumatlar zəminində dövlətin adından saxta mütəxəssis rəyi təqdim edərək Masallı rayon məhkəməsini və Ədliyyə Nazirliyinin məhkəmə ekspertiza mərkəzini məqsədli şəkildə alladaraq korrupsiya əməli törətmişlər. Onu da qeyd etmək istəyirik ki, şikayətçi Həşimov Qurban Məhəmmədoğlu 1-ci Qarabağ müharibəsində ölkəmizin ərazi bütövlüyü uğrunda gedən hərbi əməliyyatlar zamanı fədakarlıqla döyüşmüş şəxslərdən biridir. Baş verənlər barədə olan faktları sizlərə təqdim edirik. Hörmətli izləyicilər, biz bugün Cəllabad rayonunda daşınmaz əmlakın dövlət reyestr və katastr xidmətinin 8 saylı ərazi idarəsinin qarşısındayıq. Burada bir vətəndaşa qarşı Həşimov Qurban Məhəmmədoğluna qarşı bir qanunsuzluq olub. Bu qanunsuzluqda deməli iştirak edib 8 saylı daşınmaz əmlakın ərazi idarəsinin rəisi Adil Həbiyev, həmin idarədə yer quruluşu şöbəsinin müdiri Kənan Fətəliyev və bir də Siraj Abdullayev adlı şəxs iştirak edib ki, həmin bu şəxslər, yəni dövlətin adından, vətəndaşa, yəni dövlətin adından məhkəməyə qanunsuz bir sənəd tərtib edib, hazırlayıblar, hansı ki burada bu əməldə iş birliyi var, yəni burada korrupsiya bir fəaliyyəti var və bu korrupsiya fəaliyyətini biz inanırıq ki, Azərbaycan Respublikası baş prokurorluğu yanında korrupsiyaya qarşı mübarizə idarəsi araşdıracaq və baş verənlərə korrupsiya idarəsi öz münasibətini bildirəcək ki, bu kimi hadisələrdə kimlərin nə qədər əli varsa qoy öz cəzalarına çatsınlar. İndi hal-hazırda şikayətçi də yanımızdadır. Şikayətçi Həşimov Qurban Məhəmmədoğlu. Qurban müəllim, nə baş verir? Nə oldu? Baş verir? 2008-ci ildə qanunu sənət almışam. 2000 hərrəs, 100% hərrəs yolu ilə. Masallı rayonda əmlakı bütün adamları danışdırıb görərlər. Mən dövlət binasını 100% hərrəzindən özəlləşdirmişəm. Mənim 16 ildir qalmışam bu düzlərdə. Heç kim baxmır, mənə iddiaçı dedi, sənə 50 min pul verim, oranı ver mənə. Dedim, nə üçün verirəm? Dedi, sən almayasın bu 50 mini, aparıb verəcəm, bura pay torpağı yazdıracam, səni süründürəcəm ora bura. Mən də qalmışam ora bura, mən prezidentimizə arxayınam, dövlətimizə arxayınam, ulu önlər 100 min əziyyətinə dövlət qurub. Niyə bu korrupsiyalar bu dövlət başında işləyirlər, nəyə görə? Prezident hər çıxışında deyir ki, korrupsiya olmaz, vətəndaşları incitməyin. Məni incidirlər. Hörmətli izləyicilər, bu halda deməli böyük bir cinayət də ortalığa çıxıb. Belə ki, hal-hazırda Vahid adlı şəxs Qurban Həşimovun uzun illərdir yaşadığı, yəni məskunlaşdığı, hal-hazırda istifadə olduğu bu ərazidən çıxartmaq üçün bu günləri məhkəmə dövlətin adından məhkəməni necə alladırlar, o barədə danışmaq istəyirəm. Deməli, 8 saylı Cəllabad ərazi idarəsinə məhkəmədən belə bir sənəd daxil olur ki, bunlar araşdırsınlar, görsünlər ki, hal-hazırda Həşimov Qurban Məhəmməd oğlunun bu yaşadığı, hal-hazırda məşgunlaşdığı bu ərazi ilə Turan MMC-nin arasında hansı əlaqələr var? Halbuki Turan MMC-nin bütün sənədləri heç bir əsası olmadan, heç bir dövlət bazasında, yəni bu kadastr xidmətinin heç bir bazası olmadan burada olan mühəndis, buranın rəhbəri Adil müəllim və buranın digər bir şəxsi var, yer quruluşu texniki şöbəsinin rəisi Kənan müəllim və buranın mühəndisi Siraj müəllim dövlətin adından məhkəməni necə alladıblar? Dövlətin adından məhkəməni belə alladıblar ki, yəni belə bir əsas gətiriblər ki, güyamış hal-hazırda Həşimov Qurbanın məskunlaşdığı ərazi vətəndaş Vahid adlı iddiasının
təqdim elədiyi hansısa bir kooperativin ərazisi ilə üst-üstə düşür. Bu haqda kooperativin təqdim elədiyi sənədlərin hal-hazırda heç bir hüquqi əsası yoxdur. Çünki orada hər hansı bir konfigurasiyanın, orada olan hər hansı bir uyğunluğun, qonşu əlaqələrinin hər hansı birinin əksini tapmasa da, amma daşınmaz əmlakın 8 saylı bu arxamızda gördüyünüz idarəsi belə bir qərar verib ki, güyamış həmin o iddia olunan, yəni iddiaçı Vahid adlı şəxsin iddia elədiyi torpaq bugün Həşimov qurbanın məskunlaşıb yaşadığı və vaxtilə aldığı yerin kontur əlaqələri ilə, koordinat nöqtələri ilə üst-üstə düşür. Biz bir neçə saat, bir neçə dəqiqə bundan əvvəl bu idarədə idik. Heç bir dəlil, sübut gətirə bilmədi bu idarənin işçiləri ki, hansısa bu sənədlə burada verdikləri o dövlətin adından məhkəməyə saxta yolla təqdim elədikləri o sənədin üzərində hər hansı bir koordinat nöqtələrinin uyğunluğu və əlaqəsi olmadı. Bax, bunlar bu saxtakarlıqla, bu minvalla böyük bir korrupsiya əməlinə, böyük bir saxtakarlıq əməlinə, dövlətin məhkəmə xidmətini aldatmaqla böyük bir cinayətə, böyük bir qanunsuzluğa rəvac veriblər. Biz inanırıq ki, ölkəmizin başçısı Cənab İlham Əliyev, ölkəmizin birinci vitsa-prezidenti Xanım Mehriban Əliyeva və ölkəmizin adiyyatı qurumları baş verən bu cinayət faktını araşdıraraq və bu cinayət faktında əl birliyi olmuş şəxsləri, bu cinayət faktında əlaqəli olmuş şəxsləri dövlətin qanunla müəyyən olunmuş formasında layiqli şəkildə cəzalandıracaqlar. Prezident bu saat başı qarışıb, beynəlxalq dövlətlərlə başı qarışıb prezidentin. Prezidentin vaxtı var çəpər davas eləməyə. Niyə elə bunlar prezident vəzifə sahibi verib, hərəsinə bir vəzifə verir ki, milləti incitməyin, cəmaati incitməyin. Nə üçün incidirlər məni, nəyə görə? Hər işi prezident gəlib görməlidir, hərəsinə bir nazir qoymuşsa, işlərin görsün nədir.